44 günlük vətən müharibəsi şəhidi Elnur İsmailovun dəftərinin arasından tapılan son yazısı hər kəsi kədərləndirib. Sanki şəhid olacağını bilirmiş, hiss edirmiş kimi belə yazmışdı son məktubunda. Mənim xəyallarım vardı, mənim sevgilim vardı, mənim sevdiyim vardı, mənim öz dünyam vardı. Ana, mən şəhid oldum, yerim gözəldir, təki sən ağlama, canım sevgilim. Səni tək qoydum, bağışla. Mən səni tək qoydum. Vətən sağ olsun. Vətən sağ olsun. Qeyd edək ki, şəhid Elnur İsmailov Füzuli uğrunda döyüşlərdə şəhadətə yüksəlib. Ölümündən bir gün əvvəl 60 nəfər döyüşçü yoldaşını döyüşərək mühasirədən çıxarmışdır.